Salam kanalımızın izleyiciləri, bugün mənim Ləlizadə sizinlə 7 qızıl qaydaya toxunacaq. Qeyd edim ki, bu 7 qızıl qayda məntiqdən qəbul imtihanınızda hökmən qarşınıza çıxacaq mövzularla bağlı olan qaydalardır. Ona görə videonu sona qədər izləməyi və bəyənməyi unutmuruq. Başlayırıq, ilk sualdan çox vaxtınızı almadan suallar üzərindən izah keçəcəyik. Deyir, bir maşın dayanacağında yerlər soldan sağa doğru 1-dən 7-yə qədər nömrələnib. Bu yerlərdə 3 dənə yük maşını, 3 taksi, 2 avtobus aşağıdakı şərtlər daxilində saxlanılmalıdır. Yük maşınlarının yanaşı saxlanılması məcburidir, taksilərin yanaşı saxlanılması məcburidir. Bundan sonra deyir, avtobuslardan biri 5 nömrəli yerdə dayanarsa, digəri verilmiş şərtlərə əsasən aşağıdakı yerlərdən hansında saxlana bilər. Əvvəla qeyd edək ki, mətnin məntiqi təhlilidir bu və imtihanda bizə ən çox lazım olan mövzulardan biridir. Siz şərti sürətlə oxuyarkən heç bir şey başa düşməyəcəksiniz. Buna görə mütləqdir ki, mətnlə bağlı istənilən bir sual qarşınıza çıxanda şərtləri tək-tək yerinə qoyub yazasınız. Başlayırıq. İlk əvvəl hansı hissədən? Dedi ki, maşın dayanacağında yerlər soldan sağa doğru 1-dən 7-yə qədər düzülüb. Bak, gəlin yazaq. Soldan sağa doğru yazıram. 1, 2, 3, 4, 5... 6 və 7. Soldan sağa doğru 7 dənə yerimiz var. Bu yerlərdən 3-ündə yük maşını olmalıdır, 2-sində taksi, 2-sində də avtobus olmalıdır. Amma aşağıdakı şərtlər daxilində. Yük maşınlarının yanaşı saxlanılması məcburidir. Neçə dənə yük maşını var? 3 dənə. Deməli, Y, Y və Y. Y yazmam yük maşını baxımındandır. Y yazdıqlarım yük maşınlarıdır. Bunlar yanaşı olmalıdır. Yəni bunların arasında heç bir avtomobili yaza bilmərik. Daha sonra deyir, 2 taksi və 2 avtobus var idi. Amma şərt deyir, taksilərin də yanaşı olması məcburidir. Yəni, taksilər də yanaşıdır. T və T-ni də yazıram. Bunların da arasında heç bir avtomobil ola bilməz. Və davam edirəm ki, avtobuslardan biri 5 nömrəli yerdə dayanıbsa. 5-ci yerə gəlib avtobusu yazdım. Düzdür. Dayanmışsa, digər avtobus hansı yerdə saxlana bilər? Bunun ən rahat həll yollarından biri variantlarla işləməkdir. Yəni, indi variantla işləyək. Deyir ki, bir nömrəli yerdə avtobus dayana bilər. Görə dayana bilər, yoxsa yox. Bak, demir, ha, dayanmalıdır, mütləqdir. Yox, bizə deyir, saxlana bilər. Yəni, ehtimalı var. Saxlana bilər nədir? Hər hansı bir ehtimal olması. Deməli, şərtdə baxıram A variantı. A da deyir ki, birinci yer. Gəlib yazarsınız. Birinci yer avtobusu yazdınız. Baxırsınız, 3 dənə yer qalıb. Düzdür. Və burada da 2 dənə yer. Gətirib bura yük maşınlarını yazsaz. Bura yük maşınlarını yazsaz. Burada taksiləri yazsaz. Görün, şərtiniz pozular yoxsa yox. Yük maşınları yanaşı saxlanılır. Baxırsınız, yük maşınları yanaşıdır. Taksilər də yanaşı olmalıdır. Taksilər də yanaşıdır. Avtobuslar haqqında heç bir məlumat verməyib. Yanaşı da ola bilər, ayrı da ola bilər. Elə gördük, birincini yoxlayarkən doğru cavabımız çıxdı. Doğru cavab olacaq 1. Amması var. Digər variantlara baxaq. Digər variantları bu qaydada yoxlayacaq. Buranı da sildim. Digər variantlara baxaq. Doğru cavab niyə B variantı olmasın? 6-cı yerdə görək niyə avtobus dayana bilməz? 6-cı yerə avtobusu yazsaz. Bax, bu 7-ci yer boş qalacaq. Düzdür. 7-ci yerə mən nə yazım? Bax, 2 dənə avtobus var idi. Və görürsünüz, şərt dedi 3 yük maşını. 2 taksi, 2 avtobusdur. 2 avtobusun yerini yazmışsınız. Avtobusdan işiniz bitdi. Ya yük maşını qalıb geriyə, ya da taksi. Bura nə yaza bilərsiniz? 7-ci yerə. Heç bir şey yaza bilməzsiniz. Niyə? Çünki yük maşınları da yanaşı olmalıdır. Taksilər də. Taksinin birini bura yazsam, şərt pozular. Yük maşının da birini bura yazsam, şərt pozular. Yaxud, gəlin baxaq. Bura yük maşınlarını yazıram özümdən. Yük maşınlar. Taksilə görürsünüz, ayrı-ayrı yerlərə düşür. Deməli, heç cür 6-cı yerə yaza bilməliyik. Gəlin, buranı silək. Yenə davam edək. Niyə B variantı olmadı, bildik. B variantını, indi bunu üstəlirik. Kesik C variantı. Niyə ikinci yerdə avtobus dayana bilməz? Baxın, yenə ikinci yerə dayansaq, yazsaq bunu. Və bu birinci yerə hansı mən avtomobili yaza bilərəm? Axı, əlimdə heç bir ehtimal qalmır birinci yerə yazmağa. Nə ora taksiləri yaza bilərəm, nə yük maşınlarını yaza bilərəm. Çünki yük maşınları da yanaşır, taksilər də. Birinci yerimiz tam olaraq boş qalır. Yaxud 3 dənə yük maşını yanaşı olmalıdır. Bax, bizim 3 dənə yerimiz yoxdur. Deməli, C variantı da səhvdir. Keçirəm növbəti cavaba. D variantına baxırıq.
Niye D variantı? Səhvdir. 7 nömrəli yerdə avtobusu yazsaq, bu zamanda ortada tək qalan nə olacaq? 6-cı yer. Bura mən nə yazım 6-cı yerə? Nə yük maşını yaza bilərəm, nə taksi yaza bilərəm. Heç biri olmaz, çünki yük maşını və taksi yanaşır. Bu da getdi. Və nəhayət Y variantında da eyni qayda ilə yoxlasaz, Y variantı da sizə deyir ki, 3-cü yer. 3-cü yerə avtobusu yazsaz, yenə bax bu 4-cü yer ortada boş qalacaq. Bura nə taksi yazmaq mümkündür, nə yük maşını. Çünki yük maşınları da şərt dedi yanaşı qalmalıdır. Taksilər də yanaşı qalmalıdır. Görürüz, bu yanaşı şərtinə görə bütün cavablar çıxdı. Bir dənə doğru cavabımız qaldı. A variantı. Özüm bütün versiyaları sizə göstərib sualı həll etməyə çalışdım. Keçirik növbəti bir suala. Şifrələr bölməsinə aid olan bir sualdır. Hər il qəbula düşən suallardan biridir. Bunu biraz belə çəkək. Ayaq keçək gələmə. Hər il qəbula düşən sual tiplərindən də biri sırf şifrələrin bu sual tiplərindəndir. Görürsünüz, yuxarıda ırmaz, taraz, zarar, ziriz və artiz deyə sözlər verilib. Burada 5 dənə söz var və cavab variantından 5 dənə versiya var. Mütləqdir ki, hər bir söz bir dənəsinə uyğun gəlsin. Yəni, bax, bu məsələn, ırmazın cavabı özündən yazıram. C variantı olar. Bunun cavabı, məsələn, A variantı olar. Bunun variantı D olar. Hərəsi bir variantı uyğun gəlir. Ola bilməz ki, ırmaz söz üçün həm A variantı doğru olsun, həm D variantı olsun. Mümkün deyil. Yaxud taraz söz üçün həm B variantı, həm A variantı uyğun gəlsin. Belə bir şey yoxdur. Bu tip sualların həll qaydası nədir? Ən rahatı son hissədən başlamaqdır. Yəni, bax buradan. Sonda dayanan hərflər cavabın son rəqəmlərini göstərir. Sonda baxırsınız. 1, 2, 3, 4. 4 dənə Z var. 4 dənə Z cavab variantlarının sonunda 4 dənə yeni rəqəm olması deməkdir. Sona baxsaq, 1, 2, 3 və 4. 4 dənə də 1 var. Biz buradan avtomatik tapa bildik ki, Z-in şifrəsi 1-dir. Qısaca bir daha deyib keçirəm. 4 dənə Z, 4 dənə 1 var. Deməli, Z-lərimizin şifrəsi 1-dir. Z-ləri harada görsəz, 1 yaza bilərsiniz. Z-lər burada və yadda saxlayın ki, bir yerdə tapdığınız hərf bütün misal üçün keçərlidir. Bütün Z-lərə 1 yazasınız. Hər bir şey tapdım, R-ya nə qaldı? Sadəcə 3. R-ya da qalacaq 3. Niyə belə oldu? Çünki bunların hamısı 4-ü 1-lə bitəndir. Bir dənə bu söz fərqlidir ki, 1-lə bitmir. 1-lə bitməyən A, B, C və 7 yalnız D variantıdır. Davam eləyəcəyik. Burada görək nəyi seçə bilərik? Bax, məsələn, ziriz sözünü seçə bilərsiniz. Ziriz elə bir ifadədir ki, 1-lə başlayır, 1-lə bitir. Cavab variantlarında 1-lə başlayıb, 1-lə bitən A variantıdır. 12.321. Bax, bu getdi. Düzdür. Buradan tapdınız ki, İ-nin şifrəsi 2-dir. İ-ni gördüyünüz yerlərə 2 yaza bilərsiniz. Buradan tapdınız ki, R-nin şifrəsi 3-dür. R-ni gördüyünüz yerlərə 3 yaza bilərsiniz. Məsələn, İrmaz sözü istənilir, heç uzatmıram. İrmazın cavabı 23-lə başlayıb 1-lə bitməlidir. 23-lə başlayıb 1-lə bitən bir dənə B variantı qaldı. Doğru cavabımız oldu B variantı. Bunu daha da qısa tapmaq olardı. Sadəcə özüm sizə geniş formada izah etməyə çalışdım. Tutalım, zarar sözünü tapmaq lazımdır. 1-lə başlayır, ortada 3 olmalıdır. 1-lə başlayıb, ortada 3 olan 15.353-dür. Bax, bunu tapdınız. Sonra buradan A-nı 5 tapmışsınızsa, bu A-ya 5 yaza bilərsiniz. Bura 5 yaza bilərsiniz. Artist sözü 53-lə başlamalıdır. 53-lə başlayan görürsünüz, 53.621 qaldı. Sonra taraz sözündə ikinci yerdə 5 olmalıdır. O da 65.351-dir. 65.351. Və İrmaz sözünə sadəcə 23.451 qaldı. Hər birini tapdıq. Bizdən hansı ifadə istənilsəydi tapa bilərdik. Yəni, İrmaz istənilməsin, taraz istənilsin, zarar istənilsin. Nə istənilirsə tapmağım mümkün idi. Keçirik növbəti bir suala. Üçüncü suala baxacaq. Üçüncü sual rebus bölməsinə aid olan sualdır. Qəbulda minimum 2 yaxud 3 sual bu bölmədən düşür. Verilən rəqəmlərlə hər hansı bir funksiyayı yerinə yetirib bir cavab tapmalıyıq. Və yadda saxlayın, əgər belə bir piramida verilibsə, piramidanın həll yolları müxtəlifdir. Sətirlər üzrə baxa bilərsiniz. Yəni, bu sətir, üstəki sətir, bu, bu və bu. Bu bir versiya. Yaxud verilən qiymətlərə baxarsınız. Bir də piramidada hədd üstündə hədd, mərtəbə-mərtəbə gedilən hissələr var. Bu nə deməkdir? Bu iki dənə kvadratın toxunduğu nədir?
Bak bu ikisinin toxunduğu bu buradır. Düzdür. Bu üçünə bir baxsın. Bu iki dənədən, bu əlimdən göstərəm. Bu iki dənədən bu yuxarıdakı cavab alınır. 3-dən 4-dən bu yuxarıdakı cavab alınır. 4-dən 8-dən bu yuxarıdakı cavab alınır. İndi baxaq. Qiymətlərlə seçməyə çalışacağıq. Testimizin tərtibat qaydası budur. Bax 7 və 4-ü toplayır. 7 və 4-ün cəmi nədir? Yuxarıda 16 yazır. 9-la 3-ü toplayır. 9 üstə qədər 3 nə eləyir? 12 yuxarıda yazdı. 3-lə 4-ün cəmi 7 yuxarıda yazdı. Piramida mərtəbə mərtəbə yuxarı qalxır. 4-lə 8-in cəmi 12. Görürsünüz? Burada yazır. Eyni qaydanı yuxarıya tətbiq edirik. 16 və 12-nin cəmi və 16 və 12 ikisi öz üstündəki cavabı verməlidir. 16 və 12-nin cəmi yuxarıda 28. Bəs biz bu sualı necə tapacağıq? 12 ilə 17-ni cəmləyərək. 12 üstə qədər 17 elədi 19. Doğru cavabımız olacaq 19. Yəni A variantı. Piramidanın dediyi həll yolları müxtəlifdir. Piramidada bizdə sətirlər üzrə həllər ola bilər. Bu dediyimiz formada həll ola bilər. Olardı ki, üst üstə baxsın. Burada 2 dənə öz üzərindəki bu cavabı verir. Bu 2 dənə öz üzərindəki bu cavabı verir. Məsələn, 47 və 38. Bu ikisinin cəmi yuxarıdakı 85 cavabını verməli idi. Keçirik növbəti bir suala baxmağa. Dördüncü suala baxacaq. Biraz keçirdik. Dördüncü sual şəkil bağlantıları, şəkil analizi mövzusuna aid olan suallardan biridir. Ən çox qarışdırılan mövzulardan da biri sayılır. Amma diqqətlə baxsanız görəsiniz ki, çox rahatdır. Əvvəla ilkin şərtimiz budur ki, soldakı şəklin deformasiya uğramış vəziyyəti sağda verilib. Yəni, bu solla sağ eyni şəkildir. Sadəcə müəyyən qədər qarışıqlıqlar, müəyyən qədər əziklər olur. Amma buradakı asıllıq nədirsə, sağda da eyni olmalıdır. Bunun üçün ilk şərtimiz toplardan çıxan iplərin sayıdır. Bu 1, 2, 3 və 4. Neçə dənə ip oldu? 4. P-yə yazacağım 4. Elə baxırsınız 1, 2. Elə yazacağım 2. Elə baxırsınız 1, 2 və 3. 3 dənə. Daha sonra N-ə baxsanız 1, 2 və 3. N-də 3 dənə. M-ə baxsanız 1-i, 2-si və 3-ü, 3 dənə. Və K-ya baxsanız burada da yenə 3 dənə var. Bunu yazdım. İndi bu iplərin işarələrini silək. Bu bizi yormasın. Bu işarələri silirəm. Yəni siz başa düşdünüz ki, artıq mən bura nə yazmışam da, düzdür. Bax, burada dedik 3 dənədir. Biraz çirkin 3 oldu. Burada da yenə 3 dənədir. Bu yazdığım iplərin sayıdır. Keçərsiniz sağ tərəfə yenə. Bax, bu topun neçə dənə ipi var? 2 dənə. Buna yazarsınız 2. Bunda neçə dənə ip var? 3 dənə. Yazdınız 3. Bunda neçə dənədir? 3 dənə. Buraya yazdınız 3. Burada neçə dənədir? 3. Buna yazarsınız 3. Burada 4. Burada 3. İndi bu ipləri yazandan sonra solda nə görürsünüzsə, sağda da eynisi olmalıdır. Yəni bax, solda 2 dənə ipdən asılı olan topa, bu görürsünüz 2 dənə ipdən asılıdır. R topu 2 ipdən asılıdır. Sağda da 2 dənə ipdən asılıdır. Solda 3 dənə ipdən asılı olan top, sağda da 3 dənə ipdən asılı olmalıdır. Biz bura baxacağıq. Fərqli nə görə bilirik? Fərqli baxsanız, bax, bu 3-dür, bu 3-dür, bu 3-dür, bu 3-dür. Üstlər fərqli deyil. Yalnız R topu 2 iplidir, R topu 2 iplidir. R-yə yer axtarıram. R-nı bura yaza bilmənəm bu 3 ipdir. Bura yaza bilmənəm bu 4 ipdir. Bura yaza bilmirəm, yenə bura 3 ipdir. Axı, R 2 ipli topdur. Bura da yaza bilmirəm, bura da yaza bilmirəm. Məcburam, R-nı bura yazam. R topu gəldi, düşdü ora. Davam edirsiniz. R-in qonşularına baxsın. R-in bax, bu qonşusu 3 dənə ipi olan L-dir. R-in qonşusu L 3-dür. Bax, R-in bir qonşusu bura gedir, bir qonşusu bura. Mən bunların birinə, ya buna, ya da buna, ikisindən birinə, bax, nöqtə qoyuram. İkisindən birinə L yazmalıyam. Amma nəyə sizdən seçəcəm? Qonşularına görə. L-in neçə ipi var? 3. Deməli, mən L-ni bura yaza bilmərəm. Axı, bax, burada 4 ipdir. Görürsünüz, L-da 3 idi. Deməli, L gəlib bura düşəcək. Bura oldu L. Daha sonra, R-in digər qonşusu P-dir. Görürsünüz, 4 ipi var. R-in növbəti qonşusu P-dir. Burada gətirib yazacağım P. Düzdür, bunları yazdıq. İndi bizdən X və Y istənilir. Bax, X və Y görün haradadır? L-in qonşularında. Biri buradadır, biri də buradadır. L-in qonşuları hansıdır? Bax, L ilə R arasındakı yolu tapmışıq. L-i
L'nın bir komşusu X'di, o biri komşusu Y'di. L'nin komşularından biri M'di, biri N'di. Deməli, X və Y'dən biri M, digəri M olmalıdır. Biz buna N yazsaq, bu M olacaq. Ya da tərsinə, buna M yazsaq, bu N olacaq. Bir daha vasitə tapmağımız qeyri-mümkündür. Birbaşa hansı P'dir, hansı N'dir onu tapa bilməyəcəyik. Sadəcə L'nin qonşularını əsasən tapacaq. L'nin buradan gedən qonşusu X'dir, buradan gedən qonşusu Y'dir. L'nin ikidən qonşusu var. Biri M, biri N'dir. Əgər bu N olsa, bura M olacaq. Bu M olsa, bu N olacaq. Yəni cavabımız N və M'in dəyişimidir. Variantlara baxırıq. Variantlarda N və M sadəcə C variantındadır. Bu sualda da doğru cavabımız olacaq C variantı. Keçəcəm növbəti suala. Baxırıq. Xəqaninin 75 kitabı var. Əgər Xəqan 15 kitabını dostu Rüfətə verərsə, onların kitabları bərabər olar. Rüfətin neçə kitabı var? Riyazi bir məsələdir. Var Xəqan, var Rüfət. Düzdür. Xaqanın hal-hazırda kitablarının sayı bəllidir ki, Xaqanda X yazdığım Xaqandır, R yazdığım Rüfətdir. Xaqanda 75 dənə kitab var. Rüfəti bilirsiniz neçə kitab var? Yox, Rüfətə yazıram Y qədər kitab. Düzdür. Hal-hazırda Xaqanın, belə yazar, Xaqan yazar və Rüfət yazar. Xaqanın 75, Rüfətin Y qədər kitabı var. Deyir, əgər Xaqan 15 kitabını dostuna versə, Xaqan əgər kitabını verirsə, onun kitabı azalacaq. Yəni, Xaqanın kitabı 75, çıx 15 olacaq. Bu adamın kitabını kiməsə verirsə, onun kitabı avtomatik azalır. Dostu Rüfətə verirsə, məsələn, Rüfətin tutalım, bax özümdən deyirəm, qulaq asın, 10 dənə kitabı var. Dostu ona 15 dənə kitab verdi. Rüfətin neçə kitabı olur? Deyəsiz ki, 25. 10 dənə özündə var idi. 15-ini də dostu verdi. Oldu 25. Yəni, bunun üzərinə gəlir. Hal-hazırda Rüfətin Y qədər kitabı varsa, Xaqan buna 15 dənə kitab versə, bu adamın kitabı artacaq. Y üstə gəl 15 olacaq. Rüfətdə Xaqandan çıxırıq kitabları. Çünki o kitabın kiməsə hədiyə eləyir. 75 çıx 15. Rüfətin üstə kitablarının üstünə gəlməliyik. Y üstə gəl 15. Və bu zaman bunlar deyil, bərabər olar. Burada bir bərabər işarəsini qoyacaq. Bu tənliyi əldə edir. 75-dən 15 çıxanda bizə 60 cavabını verəcək. 60 bərabərdir. Y üstə gəlinsin 15. Y 15-i də sol tərəfə keçirsək, tapasız ki, Y bərabər imiş 45-ə. Doğru cavabımız olacaq Y variantı 45. Gəlin, doğru dildə baxaq. Xaqanın 75, Rüfətin 45 kitabı var imiş. Bu 75 kitab verəndə bunun kitabı azaldı, oldu 60. Bu da 15 kitab qazandı. Bunun da kitabı oldu 60. Görürsünüz, sayılar bərabər oldu. 75 çıx 15 bərabərdir. Y üstə gəlinsin 15-ə. Bu tənliyi həll edib Y-in qiymətini tapa bilərdik. Bu sualı da bitirdik. Keçirik növbəti bir suala. Növbəti sualımız ən aktual mövzulardan biri tərəzi mövzusu ilə bağlı olan sualdır. Tərəzinin qolları bərabərdir. Əgər yuxarıda düz xətt veribsə, bu bərabər deməkdir. K və K-nın qiyməti L, M, N-in qiymətinə bərabərdir. Tək bir dənə K-nın qiyməti bərabərdir L və M-ə. Biz bu suallarda tərəzi üçün geniş dərs izahlarımız var. Kanalımıza daxil olub, o izahlara da baxa bilərsiniz. Hətta ödənişli dərslərimizə qoşulub, orada da izahlara baxa bilərsiniz. Yəni, tərəzi mövzusu haqqında kifayət qədər dərs izahlarımız var. Tərəzinin həll yolları. Alt-alta toplamaq var, çarpaz toplamaq var, əvəz etmə var. Bizim bir misalı həll etməyimiz üçün ən əsas 3 dənə hissəmiz var. Alt-alta toplamaq, əvəz etməklə çarpaz toplamaq. İndi biz burada hansısa bir metoddan istifadə edəcəyik. Bizdən nə istənilir? N-lər. N-ləri tapmalıyıq. Alt-alta toplamaq anlayışı bax budur. Yuxarıdakıları gətirib buraya yazıram. K ilə K-nı. Bu L, M, N-i də gətirib buraya yazıram. L, M və N. Bunları yazdıq. Alt-alta topladım. Bu ifadə ilə bunu, bundan da bunu. Eyni vaxtda eyni qolları toplamaq olar. Solları və sağları. Və bundan sonra bizim tərəzidə ixtisar anlayışlarımız da var. Yəni, hər tərəfdən eyni ifadələri götürə bilərsiniz. Bax, məsələn, burada L var, burada da var. L-ləri ixtisar eləyə bilərsiniz. Burada M var, burada da M var. M-ləri ixtisar eləyə bilərsiniz.
Bax burada K var. Burada da K var. K'ları da ixtisar eləyə bilərsiniz. Düzdür. Geriyə burada nə qaldı? Tək K. Burada nə qaldı? Tək N. Yəni K bərabərdir N ifadəsi. Düzdür. K bərabər N ifadəsi çıxdı. Bizdən nə istənilir? 2 dənə N. K'mız N'ə bərabərdir. Yəni ya da bunun tərsini desək, N'imiz K'ya bərabərdir. 2 dənə N istəyirsə, 2 dənə də K yazmaq mümkündür. Doğru cavabımız olacaq B variantı K və K. Bir daha vurguluyoruq. Alt-alta toplama zamanında eləyə bilərik. Əvəz etmədən də istifadə eləyə bilərik. Bu sualımızda da doğru cavab qaldı B variantı. Və növbəti bir sualda keçirik. Növbəti sualda deyir, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Cədvəl bölməsi ilə bağlı olan bir sualdır. Bu tipi də mütləq yadda saxlayın. İndi göstərəcəyim qayda. Bəlkə də çoxumuz bilmirdik bu qaydanı. Burada diqqətlə qulaq assanız bu qaydanı da biləcəksiniz. Çünki qəbullarda ən çox istifadə olunan qaydalardan biridir. Bunu hardan biləcəyik ki, hansı tip sualdır? Əvvəla bax görürsüz yuxarıda ürək işarəsi var. Yəni bir operator var. Operator olan sualları buradan belə xətt çəkirəm. Buradan da bax belə bir xətt çəkirəm. Görürsüz künçdə operator var. Operator olan suallarda nələrə diqqət eləyəcəyik? Bax bu nöqtə məsələn, gəlin bax bunları adlandıraq. Birinci sütun, ikinci sütun, üçüncü sütun və dördüncü sütun. Sütunlar üzrə adlandırıram. Buna A yazıram. Buna B yazıram. Buna C yazıram. Əvvəlcə bunu dərk etməyə çalışaq. Bax məsələn bura. Bu nöqtə harda yerləşir? Üçüncü sütunda, bir də nədə? B-də. Yəni, bax, bura 3B-dir. 3B. Bu nə deməkdir? 30 və 3-dən alınıb. 30 və 3-dən alınıb. Məsələn, bax, bura baxaq. Sizə çətin gələcək, amma diqqətlə qulaqsın, ikinci səbəb bir daha izah edəcəm. Bax, bu nöqtə, bu harda yerləşir? 2-də, bir də A-da. Yəni, 2A deməkdir bura. 2 və A'dan alınıb. Mənim yazdığım 2 və A'dan. Tutalım deyirəm, bax, bu nöqtə bu harada yerləşəcək? Olduğu yerə baxın. Bax, hansı sütundadır? Bax, 4-cü sütundadır, düzdür. 4-dən alınıb. Bir də nədən alınmalıdır? C-nin sətrindədir. C-nin sətri. 4-C. Bu nöqtə 4-C-dən alınıb. Deməli, biz burada kəsişmədən istifadə edəcəyik. Məsələn, bunu sizə sual kimi verirəm. Görək, siz bunu tapa biləcəksinizmi? Tutalım, bax, bu nöqtə. Hal-hazırda vaxtınız var. Görün, bunu tapa bilərsiniz. Bu 4 hansılardan alınıb? Mənim bu yazdıqlarımdan nələrdən alınıb? Deyərsiniz ki, inanmıram ki, artıq siz bunu tapdınız. Deyərsiniz ki, mənim birinci sütunda C-ninci sətirdə. Yəni 1 və C-dən alınıb. İndi bunu sildik. Keçdik bura. Buraları xətləyirik. Bura belə bir şey yazıram. Bu def işarəsi nədən alınmalıdır? 18 və 2-dən. Niyə? 18-in aşağısında, 2-nin qarşısında yerləşib. Biz bu qiymətləri tapmalıyıq, görək bunlar bizə hansı cavabı verir. Testimizin tərtibat qaydası budur. Yuxarıdakıları soldakılara böləcəyik. Əgər tam bölünürsə, def işarəsi qoyacaq. Qalıqlı bölünürsə, qalıqları yazacaq. Yəni, bax, bura 18-i 2-dən alınıb. 18-i 2-yə böləndə qalıq qalır. Yox, 18 bölü 2, 9 verir. Qalıq qalmadığına görə sıxma işarəsi qoyub. 18-i 3-ə böləndə nə edir? 6. Qalıq qalır. Yox, qalıq qalmadığına görə def işarəsi qoyub. 18-i 7-yə böləndə, baxın. 18 böl 7. Bu bizə 2 dəfə verir, düzdür. 2 dəfə qalıq da 4 verir. 2 dəfə 18 7-yə böləndə 2 dəfə qalıq 4. Bax bura görürsüz 4 yazır. Bu qalığın qiymətidir. Qalıq nə son yazacaq? Məsələn amma bura baxın. Bu nöqtə harda yerləşir? Biz bayaq dedik 21-in aşağısında, 2-nin qarşısında. 21-i 2-yə böləndə 10 dəfə qalıq 1-dir. Bax o qalığı yazır. 21-i 3-ə böləndə qalıq qalmadığına görə def işarəsi qoyub. 21-i 7-yə böləndə qalıq qalmır deyə def işarəsi qoyub. Artıq testin tərtibat qaydasını bildik. İndi bax, bu sualın yerini axtaracaq. Görək, sual hardadır? Baxın, sualı bu formada həll edəcək. Sual bizim üçün 30-un aşağısında, 7-nin qarşısındadır. Burasını silək. Bu nöqtədədir. 30-un aşağısı, 7-nin qarşısı. Yəni, indi belə yazacaq, 30 və 7-dən alınır. 30-u 7-yə böləsiniz.
30 bölünsün 7. Siz bu böyle ağac bölmeyi yazar. 30 bölü 7 4 dəfə 28. Qalıq nə qaldı? 2. Bizə rol oynayan bax bu qalıqdır. Biz bu qalıqı gətirib bura yazmalıyıq. Cavab olacaq 2. C variantı 2. Testimizin tərtibat qaydası yuxarıdakı qiymətləri soldakılara böləcəyik. Uyğun kəsişmə nöqtələrində qalıqları yazacağıq. Bir daha deyək. Tutalım, bak, bu nöqtələrdə yerləşir. Artıq siz bunu bilsiniz, gerisi rahatdır. Bu 35-in aşağısında 3-ün qarşısındadır. Yəni bax burada kəsişmə nöqtəsi budur. Tutalım deyək. Bak, bu nöqtələrdədir. 30-un aşağısı 2-nin qarşısı. İndi mən sualı niyə 30-la 7-də qurdum? Çünki sual işarəsi 30-un aşağısında 7-nin qarşısındadır. 30 və 7-dən alınmalıdır. Bax, burada belə bir operatorumuz olarsa. Bugün məntiqdən sizə 7 qızıl qaydanı izah elədik. 7 əsas sual tipini izah elədim. Əgər siz də bu videoların davamını istəyirsinizsə və sizin üçün çətinlik çəkilən məntiqi cəhətdən çətinlik çəkdiyiniz bir mövzular varsa, videonun rəy bölməsində bu mövzuların adlarını qeyd edirsiniz. Biz növbəti videolarda həmin siz verdiyiniz mövzulara aid izahlar da tərtib edib sizə paylaşacaq. Sağ olun, növbəti dərs görüşənə dək.